Erməni silahlı bölmələri ilə döyüşdə şəhid olan Azərbaycan ordusunun əskəri Elşən Aydınoğlu İsmailov ötən gün doğulduğu Tovuz rayonunun Əhmədabad kəndində torpağa tapşırılıb. Dəfn mərasimində kənd sakinləri, hərbiçilər, rayon ictimaiyyətinin nümayəndələri də iştirak edib. Ailənin 4-cü övladı olan Elşən İsmailov noyabrın 30-da qoşunların təmas xəttində düşmənlə döyüş toqquşmasında şəhid olub. 19 yaşlı Elşən həm hərbi xidmətdə, həm də doğulduğu kənddə əsil vətənpərvər kimi yaddaşlarda qalıb. Dostları, yaxınları onu hər zaman mərdliyi ilə seçildiyini bildiriblər. Müdafiə Nazirliyinin mətbuat xidmətinin məlumatına əsasən, ermənilərin növbəti təxribatı nəticəsində şəhid olan hərbi qulluqçu Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun əmrinə əsasən ölümündən sonra hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalla təltif olunub. Qeyd edək ki, İsmailovların 4-cü övladı olan şəhid əskər bir ay öncə anasını da itirib. Jalə Bayramlı, Kamran Əski Paralı, Rüfət Tağıyev, Səs TV.